birkaç həmişə şəhərdə olub. Amma bu son vaxtlar demək olar ki, çox həddindən artıq çətindir. Adicə bir 5-6 kilometr yolu birdən görsən 40 dəqiqə, 45 dəqiqə başa vura bilmirsən. Elə bir sürücü yoxdur ki, Bakıda tez-tez yaranan tıxaclardan əziyyət çəkməsin. Artıq tıxaclar bəzi insanların gündəlik həyat tərzinə çevrilib. Avtomobil yollarında yaranan bu hallar nəqliyyat sektorunun ən ciddi problemlərindən biridir. Son illər yolların genişləndirilməsi, alternativ yolların salınması, yeraltı və yerüstü keçidlərin eləcə də körpü və yol ötürücülərin inşa edilməsinə baxmayaraq, hələ də paytaxtın yollarında tez-tez tıxaclara rast gəlinir. Xüsusən də son bir neçə gündə paytaxta baş tutacaq Formula 1 Azərbaycan Grand Prix-si ilə əlaqədar əsasən paytaxtın mərkəzi küçələrində süni sıxlıqlar və bəzən bir neçə kilometrlik tıxaclarla qarşılaşırıq. Pik saatlarda daha çox müşahidə olunan tıxacların yaranmasına isə bir yox, əslində bir neçə səbəb zəmin yaradır. Müşahidə olunan vəziyyətə görə gecikmə halları, aqressiya, mübahisə bəzən də qəza halları baş verir. Bəs yaranan tıxacların aradan qaldırılması üçün hansı tədbirlər görülməlidir? Fərdi avtomobillərdən yox, çalışın, metrodan istifadə edin, piyada hərəkət edin və yaxud da avtobuslardan istifadə edin. Amma avtobuslarda, metroda təbii ki, elə çalışmalıdır ki, insanların o ehtiyaclarını ödəyə bilsin. Bax, bizdə problem odur ki, hal-hazırda avtobus marşrutları həmin o ehtiyacı ödəyə bilmir. Ona görə də insanlar məcbur olurlar fərdi avtomobillərdən istifadə eləsin. Ona görə də daşıyıcılar, o nəqliyyat sahəsini nəzarət edən qurumlar da elə etməlidirlər ki, insanların o mobilliyi saxlanılsın, yəni ödüşləri, adi həyat ritmləri pozulmasın, amma fərdi avtomobillərdən istifadəyə minimum ehtiyacı olsun. Və gələcəkdə də, məsələn, biz daha çox ondan danışdıq da, gələcəkdə də ümumiyyətlə ictimai nəqliyyat elə səviyyə gətirmək lazımdır ki, İnsanlar məmuniyyətlə öz avtomobillərini qarajlarda, həyətlərdə qoyub avtobusla hərəkət eləsinlər, metro ilə hərəkət eləsinlər. Belə olsa biz ümumiyyətlə, yəni təkcə bu tədbirlər zamanı yox, ümumiyyətlə tıxacların qarşısını alması istiqamətində işlə görə bilərik. Ümumiyyətlə, bilirsiniz, bax bu yarış olmayanda da, məsələn pandemiyadan əvvəl də bizdə Bakı şəhərində müəyyən hissələrdə sürəkli tıxaclar həmişə olub. Ardıcıl, belə davamlı tıxaclar həmişə olub. Tıxacdan qurtulmanın əsas yolu odur ki, ictimai nəqliyyatın inkişaf etdirilməsi lazımdır. İctimai nəqliyyat o ideal səviyyə gətirilməsə və əhalinin velosipeddən istifadəsi populyarlaşmasa, tıxacın qarşısını almaq olmur. Ekspertlər bildirir ki, yaranan tıxaclar avtomobillərə də mənfi təsir edir. Avtomobilin saatlarla işlək qalması benzin sərfiyyatına və xüsusən də köhnə avtomobillərin bəzi qurğularına ciddi təsirlər göstərir. Maddi zərər birinci başlayaq, məsələn, yağlardan. Avtomobil mühərrik yerində nə qədər işləyirsə, deməli, yağ dövrü eləyir və biz bəzən yağ dəyişmə zamanı narazılıq edirik ki, axı mənə məsəl üçün demişdilər ki, 5000-dən bir dəyiş, 5000 kilometrdən bir və yaxud da 10000 kilometrdən bir, amma məsələn 10000 demişdilər, 7000 kilometrdə artıq yağ keyfiyyətini itirib, bu niyə belə olur, yağ pis deyil, çünki biz o qalan o 3000-i bu tıxaclarda kompensasiya eləmişik. Yəni yerində məhərlik işləyib, yağ dövriyə eləyib və beləliklə keyfiyyətini itirib. Ona görə biz 7000 kilometr keçmişik, 3000-i də tıxaclar əlimizdən alıb. Məhərliki söndürmək olmaz, çünki hər dəqiqə başı məhərliki söndürüb yandıranda bu avtomobildə müəyyən problemlərə gətirib çıxarır. O baxımdan həm də sürücülər onu unutmasınlar ki, keçmiş ili köhnə olan maşınlarda bunu tez-tez eləyəndə bir də görürsünüz maşın işə düşmür, sürücü qalır yolun ortasında, tıxac əlavə bir tıxaca gətirir, çıxarır. Ona görə sürücülər bax bu məqamlara da diqqət eləsinlər. Onu da qeyd edək ki, bu ilin 31 may tarixindən 8 iyun tarixinə dək Formula 1 Azərbaycan Grand Prix-si ilə əlaqədar keçiriləcək tədbirdə Bakı şəhəri ərazisində avtomobillərin hərəkətinin təhlükəsizliyini təmin etmək məqsədi ilə bəzi küçə və prospektlər bağlanacaq və istiqamət dəyişdiriləcək. F1 halqası istiqamətində Kövkəb Səfərəliyeva, Rixat Zorge, Puşkin, Bülbül, Səməd Vurğun, Teymur Elçin, Mehdi Hüseyin, Lermontov, Azərbaycan, Mikail Hüseynov, Zərgər Palan, Murtuza Muxtarov, Şeyx Şamil, Afiyyədin Cəlilov, Yusif Səfərov adına küçə və prospektlərdə avtomobillərin hərəkət istiqaməti dəyişdirilir. Afiyyədin Cəlilov, Mehdi Zadə küçələrindən Yusif Səfərovla kəsişmədən hərəkət sağa, Yusif Səfərov küçəsindən sağa yalnız 28 may küçəsinə, 20-ci sahib Bayıl qəsəbəsi və Bayraq meydanı yanından hərəkət edənlər Bayıl qəsəbəsinin daxili yolları ilə Neftçi Qurban və Xanlar küçəsi istiqaməti üzrə Parlament prospektinə,
Bakı-Salyan Ələt yolunda isə hərəkət Lökbatan dairəsindən 3-cü kənar dairəvi yolla Yasamal rayon ərazisinə keçməklə, Bakı-Zığ yolu 8 noyabr eləcə də Hava Limanı Heydər Əliyev prospektlərində mərkəzə doğru hərəkət edənlər Nəcəf Qulu Rəfiyev Babək prospekti 10-cu zavod dairəsindən Nərmanov rayon ərazisindən keçərək Fətəli Xankoski küçəsi ilə Mehdi Hüseyin küçəsindən Lermontov küçəsinə hərəkətin əksinə və Axındov parkı ərazisi ilə Əhməd Cavad küçəsinin əksinə hərəkət nəzərdə tutulur. Üzeyir Hacıbəyev küçəsinin kəsişməsindən Füzuli küçəsinin kəsişməsinə dək Səməd Vurğun küçəsində iki istiqamətli hərəkət müəyyənləşdirilmişdir. Avtomobil sürücülərindən 31 may 8 iyun tarixlərində mərkəz istiqamətində hərəkətlərini məhdudlaşdıraraq ictimai nəqliyyata üstünlük vermələrini xahiş edirik.